Həmasın əsas, yəni idarə etmə orqanları daha çox yəni şimalda cəmləşmişdilər deyə bildiyim qədər. Ona görə yəni İsrail də həmin o idarə etməni sıradan çıxartmaq və Həması tam hərəkətsiz hala gətirmək üçün bu prosesi davam etdirir. O nöqtəyə nəzərdən mən elə düşünürəm ki, yaxın saatlarda biz biraz daha yəni proseslərin artacağının şahidi olacaq. Baxın, mən fikrim yarımçıq qaldı ki, bugün qardaş Türkiyə öz səfirini İsraildən geri çağırıb. Qardaş Türkiyənin İsrailin hazırki rəhbərliyi ilə bağlı səsləndirdiyi fikirlər də çox narahat edicidir. Yəni iki yaxınlaşmaqda olan münasibətlərin, iki dövlətin yaxınlaşmaqda olan münasibətlərinə çox böyük zərbə vurulub. Bu dəqiqələrdə bir məlumat gəldi ki, Həmasın deməli siyasi bürosunun rəhbəri İsmail Haniyə İranın ali rəhbəri Seyid Əli Xameneyi ilə görüşüb. Bilirsiniz, Həmas rəhbərləri ayrı-ayrı ölkələrdə, ayrı-ayrı nöqtələrdə həmin o İsmail Haniyə və digərləri rahat kamera və mikrofonlar qarşısında poz verirlər, amma onlarla, yüzlərlə insan həyatını itirir. Bugünləri biz deməli görüntülərdə deməli Misirə aparılan 50-dən artıq yaralı Fələstinlilərin deməli görüntülərini gördük. Bilirsiniz, dəhşətli insanlıq dramıdır. Siz də qeyd elədiniz, orada günahsız körpələrin, qocaların, qadınların, yəni həyatını itirməsi, bilirsiniz, adam söz də tapa bilmir. BMT acizdir. BMT bu məsələnin həllində hər hansı bir deməli rol oynaya bilmir və təəssüflər olsun ki, həmin o İsmail Haniyə İranla, elə Rusiyadan da bilirsiniz, Həmas bu günlərdə Rusiya paytaxtına nümayəndələr səfər etmişdi. Girovların azad edilməsi və Həmasın silahı yerə qoyması bu prosesi anındaca durdura bilər. Bilirsiniz ki, İsrailin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri, hörmətli deməli səfir dünənləri deməli George Dick bəyan eləmişdi ki, müharibə elə bu gün də dayana bilər. Yəni onun elə mənim indi səsləndirdiyim, yəni mən onun sözlərinə istinadən deyirəm ki, girovlar 242 rəqəmi səsləndirilir. Girovlar azad edilir və Həmas da öz necə deyirlər fəaliyyətinin dayandırılması ilə bağlı bəyanat verir. Sözsüz ki, yəni Həmas bunu etməyəcək. Biz artıq prosesə Hizbullahın da yəni qatıldığının şahidi oluruq. Hizbullaha qarşı da İsrail müəyyən zərbələr endirir. Bu bilirsiniz, miqyas get-gedə genişlənir. Yəni dünənə qədər söhbət Həmasdan gedirdisə, bu günləri artıq baxın prosesə hansı dövlətlər və hansı qüvvələr daxil olur. O nöqtəyə nəzərdə mən düşünürəm ki, yaxın günlərdə, qarşıdakı günlərdə vəziyyət bir qədər də sərtləşəcək. İsrail isə əməliyyatlarını davam etdirəcək. Düzdür, İsrailin də itkiləri var. Dəyərli Cəlil xanım, hörmətli izləyicilər, İsrail hərbiçiləri arasında da artıq itkilərin sayı az da olsa, amma itkilər yəni gün bə gün artır. Təkcə bu quru əməliyyatları apardıqları dövrdə və yəni son həftələrdə İsrail 23-dən artıq hərbi qulluqçunu, onların arasında müxtəlif rütbəli zabitlər də var, əskərlər də var, digər peşə sahibləri də var. İsrail üçün də çox ağır yəni itkilərdir. Yəni bunu elə İsrailin baş naziri Benyamin Netanyahu da öz çıxışında bildirdi ki, biz ağır itkilər veririk. Bilirsiniz, İsrail belə məsələlərdə son dərəcə həssasdır.